Şəkinin giriş ve çıkışlarında kurulan postlarda polis emektaşları ve daxili koşunların əsgərləri xidmət aparır. Şəhərə daxil olan avtomobiller yoxlanılır. Maskadan istifadənin vacibliyi sürücülərin nəzərinə çatdırılır. Qaydaları pozanlar barəsində isə müvafiq tədbirlər görülür. Şəki şəhəri və Kiş kəndinin giriş çıxışı ilə yanaşı, polis şəhərin mərkəzi küçələri və məhəllə arası yollarına da nəzarət edir. Xüsusilə qapalı məkanlarda tibbi maskadan istifadə etməyən şəxslər, həmçinin ictimai nəqliyyatda, aşkar olunduqda onların barəsində qanuna müvafiq tədbirlər görülür. Bundan əlavə, həftənin şənbə və bazar günləri şəhər ərazisində ictimai nəqliyyatın fəaliyyəti dayandırılıb. Yəni, bütün həyata keçirilən bu tədbirlər vətəndaşların sağlamlığının təmin olunması məqsəd daşıyır. Qeyd edək ki, ölkənin bir neçə şəhər və rayonlarında karantin rejimi tətbiq edilir. İlkin Akif, Turan Ədalət, Bakı TV, Şəki.